Xoş gördük sizlər, dəyərli izləyicilər. Sizlər Xırdalan şəhərində mərkəzi hissələrin birindən İcra Hakimiyyəti və Masazır dairəsinə piyada məsafəsində sizlərə çox münasib qiymətə qanuni bir otaqlı mənzil seçib təqdim eləyirəm. Dəyərli izləyicilər, hal-hazırda mən çəkilişimizi evimizin mətbəx otağından aparıram. Mənzilimiz tam təmirlidir. Gördüyünüz kimi mənzilimizdə bütün əşyalar hamısı qalır, sənəd kupçadır. Baxın, qab yuyanı, soyuducusuna qədər, paltar yuyanı kimi hamısı tam yaxşı vəziyyətdədir. Bütün elektronika, yəni hamısı brend firmalara məxsusdur. Gördüyünüz kimi LG firmasına məxsusdur. Kombisi də var, görə bilərsiniz. Aspiratoruna qədər var, dəyərli izləyicilər. Mətbəx mebelimiz də tavana qədər quraşdırılıb, tam təchizatlıdır. Baxın, bura giriş hissəmizdir, çöl giriş qapısıdır. Mənzilimizdə təmir heç bir xərc tələb eləmir. Baxın, bura digər yataq otağımızdır. Yataq otağı həm oturma otağı, həm yataq otağı kimi nəzərdə tutulubdur. Ev sahibi ümumi sahəsi 41 kvadrat metrdir. Qısaq qiymət 65 min manat təklif olunur. Normal birinci mərtəbədir. Alıb özünüz də yaşaya bilərsiniz, kirayə də verə bilərsiniz. 300-350 manata mərkəzdən kupçalı mənzil axtaranlar, reallı alıcılar, dəyərli izləyicilər, bu mənzili qaçırmayın. Sizlərə sonda təklif edirəm sanuzelimizi. Gördüyünüz kimi tam təchizatlıdır. Bütün aksesuarlar hamısı quraşdırılıb, işlək vəziyyətdədir. Məktəbə bağçaya avtobus dayanacağına piyada məsafəsindədir. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu gün bu qədər. Sağ olun, salamat qalın.